Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Bu gün sizlərə Qaya metrosunun çıxışında Sevinç Mall tam arxasında yerləşən Orbita MTK-da yeni təmirdən çıxmış bir mənzil təqdim edəcəm. Bura mənzilinin zal hissəsidir. Kifayət qədər geniş bir zalımız var. Zalın döşəməsi parketdir. Mənzil 14 mərtəbəli yeni tikili binanın 5-ci mərtəbəsində yerləşir və qanuni üç otaqdan ibarətdir. Mənzilin giriş qapısı, giriş qapısından solda dəhliz dolabısı yeri nəzərdə tutulub. Keramiqranit mərmər olan hissələrin hər biri isə istipolla təchiz olunub. Mənzilin digər otaqlarına mən sizi tanış edeyim yaxından. Bura mənzilin valideyn yataq otağıdır. Burada da yenə də döşəməsi parketdir. Mənzilin uşaq yataq otağı keyfiyyətli materiallardan istifadə olunub təmir zamanı. Burada da yenə döşəməsi parketdən istifadə olunub. Mənzilin mətbəx hissəsi, mətbəx mebeli yığılıb, istilik sistemi kombi, kommunal xətlərin hər biri də daim edir. Bura mənzilin eyvan hissəsi. Kombi eyvanda yığılıb. Mənzilin digər hissəsindən hamam sancı hissəsini tanış edeyim. Qiymət sonunda deyəcəm, çox uyğun bir qiymətlə satışa çıxır mənzilimiz. Bura mənzilin hamam və sancı hissəsi. Burada da döşəməsi keramiqranitdir və istipolla təchiz olunur. Qiymət 275 min manatdır. Kimə maraqlı olarsa bizimlə əlaqə saxlaya bilər.